Başım Şafkat Miramonovic'in bütün dediklerini ben anladım. Tercümeçiye gerek var. Benim dövlət səfərim bugün başa çatır. Dünən Daşkənddə, bugün Xivədə, Ürgəncdə, Xorezm vilayətində olmağımdan çox məmnunam. Və bir daha dünən və bugün gördüm ki, xalqlarımız nə qədər bir-birinə yaxın. Mədəniyyətimiz, incəsənətimiz, ümumiyyətcə xalqlarının kökləri birdir. Və bugün Azərbaycan dilində ifa olunan mahnılar, nəğmələr elə bil ki, Azərbaycan müğənniləri tərəfindən ifa olur. Xuddiq Azərbaycanlıqlar. Heç bir ləhçə, şivə yoxdur. Bu nəyi göstərir? Xalqlarımızın birliyini. Və siz bizim türk mədəniyyətimizi tərənnüm edən ifaçılar, sənətkarlar, mədəniyyət ustadları bizim fəxrimizdir.